Çinin Milli Xalq Konqresi qarşısında hökumətin apardığı işlərlə bağlı hesabat verən Li Keqiang nümayəndə heyətlərinə iqtisadiyyatı canlandırmaq üçün vergiləri azaltmaq və diqqətli innovasiyaya yönəltmək planlarından bəhs edib. O, həmçinin Pekinin iqtisadi artım hədəfini 6 ilə 6,5% arasında təyin etdiyini söyləyib. Li'nin nitqinin tonu təmkinli olub və o, sabitləşdirmək və ya stabillik sözlərindən 70 dəfədən çox istifadə edib. O, fond birjasını, maliyyə sektorunu, işsizlik səviyyəsini, gözləntiləri, xarici və yerli investisiyanı və əlbəttə ki, Birləşmiş Ştatlarla ticarət gərginliklərini sabitləşdirməyin vacibliyindən bəhs edib. Biz bu il inkişafı davam etdirərkən daha çətin vəziyyət, habelə həm həcm, həm də sayda daha böyük risklər və çətinliklərlə üzləşəcəyik. Biz sərt mübarizəyə tam hazır olmalıyıq. Ticari gərginlikləri və tariflər Pekinin üzləşdiyi digər çətinliklər arasındadır. Birləşmiş Ştatların texnologiya nəhəngi Huawei-in baş maliyyə direktorunun ekstradisiyasını tələb etməsi, eləcə də şirkət və şirkətin Çinin avtoritar hökuməti ilə əlaqələri ilə bağlı narahatlıqlar bu çətinliklər arasındadır. Lakin ABŞ və Çin rəsmiləri hələ də iki tərəfin razılıq əldə edəcəyinə dair nikmindir. Dövlət katibi Mike Pompeo bazar ertəsi bildirib ki, o, gələcək günlər və həftələrdə mühüm irəliləyişin olacağını ümid bəsləyir. Pekinin illik siyasi iclasları çərçivəsində çıxış edən Çinin ticarət naziri Zhongshan deyib ki, iki ölkə hələ də ortaq məxrəcə gəlməlidir. Hazırda işçi komandalar danışıqları davam etdirir və bizim göyləsi çox işimiz var. Ən əsası isə biz Çin və Birləşmiş Ştatların orta məxrəcə gəlib bir yerdə işləməsini istəyirik. Çinin bu il Milli Xalq Konqresinin iclasları zamanı ilk xarici sərmayə qanunu təsdiqləyəcəyi gözlənilir. Deyir ki, Çin iqtisadi artımın yavaşladığı bir vaxt yerli şirkətləri dəstəkləmək üçün şirkətlərin vergilərini və sosial sığorta xərclərini təxminən 300 milyon dollar azaldacaq. O həmçinin deyir ki, hökumət xərclərini artıracaq və büdcə siyasətini daha proaktiv edəcək. Pekin bu il həm də hərbi xərclərini 7,5% artıraraq 177 milyard dollara çatdıracaq. Təhlilçilər deyir ki, real rəqəm isə bundan daha çoxdur. Amma Pekinin açıqladığı məbləğə əsasən, Çinin ordu üçün nəzərdə tutduğu büdcə hələ də Hindistanın hərbi xərclərindən 3 dəfə çoxdur. Ancaq təkcə ötən il müdafiəyə 700 milyard dollar pul xərcləyən Vaşinqtondan azdır.